Bu atlar Həsənə məxsusdur. Aşağıda göstərilən atların sayı Həsənin atların sayından böyükdür, kiçikdir yoxsa bərabər saydadır? Əvvəlcə Həsənin nə qədər atı olduğunu müəyyən edək. Onun 1, 2, 3, 4, 5, 6 atı var. Bunu yadda saxlayaq. Və bu atların sayı Həsənin 6 atı ilə müqayisə edək. Gəlin buraya nəzər salaq. Burada 1 2 3 4 5 6 at var. Bu Həsənin atlarının sayı ilə eynidir. Sadəcə onlar fərqli düzülüblər. Bu eynidir. Cavabı eyni yazacağıq. Burada isə 1 2 3 4 5 at var. Bu Həsənin atlarının sayından azdır. 5 6-dan azdır. Burada isə sadəcə baxmaqla deyə bilərik ki 6-dan çox at var. Amma onları saya bilərik. Burda 1 2 3 4 5 və digər 5 atla birlikdə 16-mız var. Yaхуд belə saya bilərik. 1 2 3 4 5 6 7 8 9 10. 10 16-dan böyükdür. 16-dan böyükdür, deməli cavaba böyükdür yazacağıq. Burda bizim 4 və 4 atımız, yəni 8 atımız var. 1 2 3 4 5 6 7 8. Burada 8 6-dan böyüdü. Bu 6-dan böyüdü. Və burada 1 2 3 4 at var. 4 6-dan küçüktür. Deməli, küçüktür cavabını burada qeyd etməliyik. İndi isə gəlin cavablarımızı yoxlayaq. Cavablar düzgündür.